Avropa Şurasının Parlament Assambleyasına müraciət ünvanlayan Azərbaycan Respublikası Talış Mədəniyyət Mərkəzinin Lənkəran bölməsi rəsmi başının milli azlıqlarla bağlı öhdəliklərinin icrasını tələb edib. Respublika Talış Mədəniyyət Mərkəzinin Lənkəran bölməsinin müraciətində deyilir, hələ 2000-ci ildə Azərbaycan Respublikası Avropa Şurasının Milli Azlıqların Müdafiəsi haqqında çərçivə sazişini ratifikasiya etmişdir. Azərbaycan Respublikası Avropa Şurasına üzv olanda isə öz üzərinə öhdəlik götürmüşdür ki, qısa zaman kəsiyində Avropa Şurasının regional və azlıqların dilləri haqqında xəritəyə qoşulacaq və milli azlıqlar haqqında qanun qəbul edəcəkdir. Aradan 10 ilin keçməsinə baxmayaraq, Azərbaycan Respublikası üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməmişdir. Respublika Talış Mədəniyyət Mərkəzinin Lənkəran bölməsinin müraciətində əlavə olunub, milli azlıqların hüquqlarının qorunması haqqında çərçivə sazişinə gəldikdə isə bu sənədin Azərbaycan Respublikası ərazisində qanun statusuna malik olmasına baxmayaraq, indiyə kimi onun heç bir maddəsi talışlara münasibətdə yerinə yetirilməmişdir. Talış dili bütöv bir regionun dili olmasına baxmayaraq, dövlət faktiki olaraq onu qanundan kənar elan etmişdir. Respublikada talış dilinin regional statusunu tanımaq əvəzinə onu sıradan çıxartmaq üçün hər şey edilir. Talış dilində çıxan Gecana qəzetin redaktorunun talışların mədəni hüquqlarının təbliği ittihamı ilə həbsi və sonradan onun Bakı həbsxanalarında öldürülməsi buna bariz misaldır. Müraciət müəllifləri Aşbadan Azərbaycan Respublikasında talış dilində televiziyanın təsis edilməsini tələb edirlər. Bu talışın təbii haqqıdır və bu hüquq realizə olunmalıdır, deyə müraciət müəllifləri qeyd ediblər. Müraciəti Bəxtiyar Ağazadə, Çərkəz Bağiyev, Barat Qasımov, Zavanşir Qasımov, Sabir Hüseynov, Əli Rızayev, Həşim Qəlbiyev, Zamal Mirzəyev, Mirtağı Nəsirov, Şəfi Şəfiyev, İbadət Zamalov imzalamışlar.